Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində mərkəzə yaxın olan bir ərazidə 3 saylı məktəbin yaxınlığında 3 otaqlı həyət evimiz satışa çıxarılıb. Bura onun həyət hissəsidir. Evin kombi aparatı var, yəni kombisi var. Ev yaşayışlı ev olub. Hazırda indi bu dəqiqə evdə yaşamırlar. Biraz səliqəsizlik var, evdə yaşamırlar. Burada 3 otaqlıdır. Düz yerləşir. Bu bir yataq otağı, bu ikinci yataq otağı. Bura zal hissəsidir. Mətbəx bunun koridor hissəsində o belə bir yığılıb. Xırdalan şəhərində mərkəzdədir. 3 saylı məktəblə üzbəüz küçədədir, əla bir yerdədir. Çox gözəl bir yerləşmə yeri, çox gözəl bir yerdədir. Qoşa daşla tikilib. Çoxdan tikilisidir. Hazırda ailə yaşayırdı. İndi satışa çıxartdıqlarına görə buradan, yəni çıxıblar, evi satışa qoyublar. Qiymət 60 min manatdır. Real müştəri olarsa gəlsin ev sahibinə danışalım. Kanalımıza abunə olun, videomu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.